1919-cu il avqustun 18-də Azərbaycan Xalq Cümhuriyyətinin parlamenti sərhədlərin mühafizəsi haqqında qanun qəbul etmişdir. Prezident Heydər Əliyevin 2000-ci il 16 avqust tarixli sərəncamı ilə 18 avqust hər il sərhədçilərin peşə bayramı günü kimi qeyd olunur. Xalqımızın ümummilli lideri Heydər Əliyevin 2000-ci il avqustun 18-inin sərhədçilərin peşə bayramı günü kimi rəsmiləşdirilməsi Azərbaycanda sərhədçi peşəsinə verilən əhəmiyyətin təzahürüdür. Bu səbəbdən üç rəngli bayrağımızın silahlı qüvvələrdə ilk dəfə 1992-ci il avqustun 22-sində Naxçıvan sərhəd dəstəsində qaldırılması şimal və şimal-qərb sərhədlərimizdə ilkin zəruri infrastrukturların yaradılmasından başlamış dövlət sərhəd xidmətinin təşkilinə qədər bütün proseslər ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Ulu Öndər Heydər Əliyevin sərhəd qoşunlarının formalaşdırılması istiqamətində verdiyi qərarlar sübut etmişdi ki, Azərbaycan öz sərhədlərini, müstəqilliyini qorumağa qadirdir. Ulu Öndər Heydər Əliyevin 2002-ci ildə dövlət sərhəd xidmətinin yaradılması barədə fərmanı dövlətimiz üçün sərhədlərin etibarlı mühafizəsinin xüsusi əhəmiyyət kəsb etdiyini bir daha nümayiş etdirmişdi. Son illərdə Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyevin diqqət və qayğısı nəticəsində dövlət sərhəd xidmətinin fəaliyyəti keyfiyyətcə yeni mərhələyə qədəm qoymuşdur. Xidmətin maddi-texniki bazasının gücləndirməsi, yeni sərhəd dəstələrində və zastavlarda müasir şəraitin yaradılması sərhəd qoşunlarının inkişafına göstərilən qayğının bariz nümunəsidir.